və əsgər yoldaşlarımın adından Türkiyənin Xarici İşlər Naziri, çox hörmətli Məvlud Çavuşoğlu bəyə öz təşəkkürümü bildirirəm. Ona görə ki, cənab nazir, siz həmişə Azərbaycanın haqqı davasında Azərbaycanın yanında oldunuz. Türkün birliyini, bərabərliyini bütün dünyaya göstərdiniz. Və sizin dediyiniz kimi, can Azərbaycana, canımız fədə şuarlarıyla, sözləriylə bizə dəstək oldunuz. Cənab nazir, mən və əsgər yoldaşlarım sizinlə fəxr edirik. Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı. Qarabağ Azərbaycandır. Sizin haqqınızı yerinə çalışın. Sizi Azərbaycan xalqlarının sağlığı. Mən əsgər olabilirim. Bayraq Rast saytının ilk dönüm Mən Elman Əzizov, bir Azərbaycan gənci olaraq Türkiyənin Xarici İşlər Naziri çox hörmətli Mevlud Çavuşoğlu bəyə təşəkkür edirəm. Ona görə ki, Azərbaycanın haqlı davasında hər zaman Azərbaycanın yanında oldu. Türkün birliyini, bərabərliyini dünyaya göstərdi. Canan Nazir, sizinlə fəxr edirik, gurur duyuruq. Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı. Bir millət, iki devlet. Azərbaycan, Türkiyə. Cənab Xarici İşlər Naziri Mevlud Çavuşoğlu, Azərbaycana olan sevgi və dəstəyinizi hər zaman hiss etdik. Son yaşamış olduğumuz Qarabağ Savaşında, Azərbaycanın haqq-ədalət yürüşündə bunun bir daha şahidi oldu. Canımız Azərbaycandan qardaş Türkiyəyə bir qazi qız olaraq sələm və sevgilərimi göndərirəm. Bir millətlik Eyni arzu, eyni millət. Hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Biz gənclər olaraq Azərbaycana daima dəstək olan Qardaş Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlunun sevgi və saygısını hiss etmişik. Azərbaycanın istər qan yaddaşı olsun, istərsə də sevgi zor göz yaşları olsun. Daima bizimlə yan yana, çiyin-çiyinə olduqları üçün, bizə əsl qardaşlıq nümunəsi göstərdikləri üçün Azərbaycandan qardaş Türkiyəyə bir qazi qız olaraq sevgi və salamlarımı göndərirəm. Yaşasın Azərbaycan, yaşasın Türk dünyası. Bu hörmətli qardaş ölkənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu. Mən bir media rəhbəri olaraq bütün Azərbaycan mediası adından bu çətin günlərdə Azərbaycanın yanında olduğuna və Azərbaycanın haqq səsini bütün dünyaya çatdırdığınıza görə sizə sonsuz təşəkkürümüzü bildiririk. Təşəkkür edirik ona görə ki, Azərbaycanın haqq savaşında bir an olsun belə bizi tək qoymadınız. Sizin Azərbaycana olan sevginiz, saygınız, diqqətiniz bizə hər daim güc verir. Sizə Azərbaycan bütün işlərinə qatdığınız qatqılardan dolayı çox təşəkkür edirəm. Aynı zamanda daim Qarabağ sorununda bizim yanımızda olduğunuz üçün verdiyiniz istəyirsiniz üçün düşəcəkdiniz. Həm siz, həm Sayın Başqanımız Tahir Erdoğan'ın dış politikada da göstərdiyi duruş, dış politikada da göstərdiyi duruşu takdir ediyoruz. Mən Mehmet Özgürcan, Azərbaycan gənci olaraq, Qardaş Türkiyənin Xarici İşlər Naziri, Cənab Mevlud Çavuşoğlu, bütün gənclərimiz adına salamlayıb təşəkkür edirəm. Mevlud Çavuşoğlu, son səfəriniz çərçivəsində səsləndirdiyiniz sözlər, bəyanatlar bir daha dünyaya nümayiş etdirdi ki, Azərbaycan-Türkiyə qardaşlığı sarsılmazdır. Hörmətli nazir Mevlud Çavuşoğlu, Türkiyənin beynəlxalq ictimaiyyəti Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ədalətli mövqe nümayiş etdirməyə çağırmağınız, ikili standartların yaratdığı problemi aradan qaldırmağa çağırmağınız günümüzün reallığıdır. Türkiyə Xarici İşlər Naziri Cənab Mevlud Çavuşoğlu uğurlu siyasətli və eyni zamanda iki ölkə arasında yaranan qardaşlıq tablosunun örnək simasıdır. Azərbaycanın haqq davasında hər zaman haqq yolunu tutaraq bizə dəstək oldu. Və mən bir Azərbaycan gənci olaraq bütün Azərbaycan gəncləri adından qardaş ölkə Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu'na dərin təşəkkürümü bildirirəm. Sayın Dışişləri Bakanı Mevlud Çavuşoğlu. Sizə təşəkkür edirəm, həm Azərbaycanın yanında olduğunuz üçün. Bizə büyük qardaş olaraq həb diqqət göstərdiniz, həb qayğı göstərdiniz. Yanımızda hər zaman sizi hiss etdik, Türkiyə olaraq, büyük qardaş olaraq hiss etdik. Əsasən də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ çatışmasında bunu daha yakından izlədik. Ben həm bir televizyoncu gibi, həm şəhid qardaşı gibi bunu çox təqdir edirəm.
Yani bu bizim için çok önemliydi. Türkiye kimi güçlü bir devletin, Türkiye kimi büyük bir kardeşin hep Azerbaycan'ın yanında olması bizim için çok önemliydi. Bunun için size teşekkür ederim. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.